Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Daxili İşlər Nazirliyi Vilayət Eyvazova dərin təşəkkürümü bildirirəm. Qaynar İnfo xəbər verir ki, bunu müğənnə Afət Fərman qızı həyat yoldaşı Mamit Nanacanovun sərbəst buraxılmasına aydınlıq gətirərkən deyib. Sənətçi məlum məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət etdiyini bildirib. Xatırladaq ki, Mamit Nanacanov vətəndaş Vaqif Sayeva hədə qorxu gələrək ondan 200 min dollar tələb etməkdə ittiham olunur. O, cinayət məcəlləsinin 182.1-ci hədə qorxu ilə tələb etmə və 221.3 xuliqanlıq maddəsi ilə təqsirləndirilir. Salam dostlar, məlum məsələ ilə bağlı səhər ertədən bütün jurnalistlər dayanmadan zəng edirlər. Ona görə bu videonu çəkməyə məcbur oldum. Məlum məsələ ilə bağlı mən Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinə müraciət etdim. Anındaca Daxili İşlər Nazirliyi Bakı Şəhər Baş Polis İdarəsinə göstəriş verdi ki, bu məsələyə obyektiv araşdırma başlasın. Və hal-hazırda obyektiv araşdırma başlayıb. Mən çox güvənirəm, inanıram. İnşallah ki, Bakı Şəhər Baş Polis İdarəsi haqq ədaləti bərpa edəcək. Buna görə də mən Daxili İşlər Naziri Vilayət Eyvazov cənablarına dərin təşəkkürümü bildirirəm.